Azərbaycanın tarixi adı ilə bağlı müxtəlif tarixçilər fərqli faktlar və iddialarla çıxış edib. Hətta bəziləri elə düşünür ki, Azərbaycan adı 20-ci əsrdə yaranıb və ilk dəfə Cumhuriyyətə verilib. İddialardan biri də budur ki, Azərbaycan Stalinin uydurmasıdır. Bəs Azərbaycanın tarixi adı nə olub və Azərbaycan haranın adıdır? TV11-də Tarix Unutmur silsiləsini davam etdiririk. Qaynağımız Bakılı alim və səyyah Əbdürrəşid Bakovinin 14-cü əsrdə qələmə aldığı Abidələrin xülasəsi və Qüdrətli hökmdarların möcüzələri kitabıdır. Kitabda göstərilən faktlardan biri də odur ki, Azərbaycan tarixi coğrafi ad olaraq hazır ki, Cənubi Azərbaycan ərazisinə verilmiş addır. Cənubi Azərbaycan ərazisinin tarixi adı Azərbaycandır və paytaxtı Təbriz şəhəridir. Həmin mənbədə və ən qədim ərəb mənbələrində hazır ki, Azərbaycan Respublikasının əksər ərazisinin hissəsinin tarixi coğrafi adı Arrandır. Əbdürrəşid Bakuvi kitabda Arran haqqında yazır. Arran, Azərbaycan, Ərməniyə və Ləzgilər ölkəsinin arasında yerləşən nahiyyədir. Burada çoxlu şəhər və kəndlər var. Əsas şəhərləri Gəncə və Beyləqandır. Orada Kür çayı axır. Onun başlanğıcı Cürcan ölkəsindəndir. Sonra o, Abxaz ölkəsindən Allan vilayətinin və Tiflisin yanından keçib, Gəncənin, Şəmkürün və Bərdənin qapısı yaxınlığından axır. Bundan sonra Kür ondan kiçik olan Arazın suları ilə qarışır və Xəzər dənizinə tökülür. Burada balıq ovlamaq üçün bənd qurulub və müxtəlif balıqlar ovlanır. Orada çoxlu su quşları və çəlti zəmləri var. Radikal izləyicilərə bir daha xatırlatmaq istəyirik ki, bu silsilədə tarixi faktlar mənbələri istinad olunaraq təqdim olunur. Səhirliyi və qeyri-səhirliyi barədə qaynağa diqqət edərək nəticə çıxarmaq hər kəsin özündən asılıdır. Bu proqramda təhrif və subyektiv rəy yoxdur. İzlədiyiniz material diqqətinizi çəkdisə, kanala abunə ola bilərsiniz.